vaxtınız xeyir olsun. Vətəndaşlarımızın şikayətləri əsasında hazırlanan problem verilişində xoş gördük. Əgər siz də qarşılaşdığınız problemin verilişimizdə işıqlandırılmasını istəyirsinizsə, bizə məktubla müraciət edin. Nərimanov rayonu Əhməd Rəcəbli 221 ünvanına göndərdiyiniz məktubda probleminizlə birlikdə mütləq adınız, soyadınız və əlaqə telefonunuzu qeyd edin. Həmçinin bizim 055 510 0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. İndi isə verilişimizdə izləyəcəyiniz sujetlərin anonslara baxaq. Barama qurdu bəslənilən xəstəxana. Nəsimi rayonunda yerləşən bina sakinləri nədən narahatdır? Lənkəranda qəzalı vəziyyətə düşmüş tarixi qala. Səbr ilə halva bişər, ey qora səndən, bəsləsən atlas olar tut yarpağından deyib atalar. Qax rayonu Əlibəyli kəndindəki Ailə Sağlamlıq Mərkəzinin əməkdaşları deyəsən bu atalar misalına riayət edərək tibb müəssisəsinin bir mərtəbəsini barama laboratoriyasına çeviriblər. Aidiyyəti qurumun vaxtında müdaxiləsi olmasaydı, yəqin ki, onlar həqiqətən də atlas əldə edəcəkdilər. Bu görüntülər hansısa barama təsərrüfatında deyil, tibb ocağında çəkilib. Bəli, tibb ocağında. Qax rayonu Əlibəyli kəndində yerləşən Ailə Sağlamlıq Mərkəzinin mamalıq və ginekologiya şöbəsindəki bu yaşıllıq barama qurdlarının bəslənməsi üçün nəzərdə tutulan tut yarpaqlarıdır. Fotoları bizə göndərən həkim ginekolog Giya Kasiyaşvili bildirir ki, təsərrüfat şəxsən baş həkim tərəfindən salınıb. Fotolardan da göründüyü kimi yeni doğulmuşlar palatasında tırtılların kəpənəyə çevrilib həyata vəsiqə qazanacağı gözlənilir. Şəkillərin müəllifi olan həkim Kasiyaşvili daha sonra bizimlə əlaqə saxlayaraq artıq mərkəzdən barama təsərrüfatının yığışdırıldığını dedi. Məsələni araşdırmaq qərarına gəldik. Qax Mərkəzi Rayon Xəstəxanasının direktoru Tərlan Əhmədzadə bildirdi ki, Qax rayon Əlibəyli kəndində yerləşən Ailə Sağlamlıq Mərkəzinə aid həmin otaq və dəhliz müvəqqəti istifadə olunmadığından orada barama qurdu saxlayıblar. Lakin fakt Qax rayon Mərkəzi Xəstəxanası tərəfindən aşkarlandıqdan sonra tədbir görülüb, artıq 3 gündür otaq və dəhlizlər boşaldılaraq təmizlənib. Gördüyünüz fotolarda həmin təmizlənmiş tibb ocağındandır. Belə, dəyərli vətəndaşlar, odur ki, siz də işinizi elə qurun ki, arzunuz ürəyinizdə qalmasın. Hərçənd ki, arzudan arzuya fərq var. Məsələn, Fikrət Əmirov 13 küçəsinin sakinlərinin istəkləri reallaşmasa, onların həyatları böyük təhlükə ilə üz-üzədir. Ətraflı İlkin Abbas danışacaq. Eyvanı qəzalı vəziyyətdə olan 1850-ci illərə aid bina. Gördüyünüz bu binanın divarları uçur, taxtaları çürüyür. Binanın eyvanı isə uçmaq təhlükəsinə hər saat bir addım daha da yaxınlaşır. Hazırda yaşamaq üçün yararsız, təhlükəli vəziyyətdə olan bu bina paytaxtın Nəsimi rayonu Fikrət Əmirov 13 ünvanında yerləşir. Sakinlər deyir ki, binada bu vaxta qədər heç vaxt təmir bərpa işləri aparılmayıb. Qəzalı vəziyyətdə də binamız, qorxuruq, uşaqları evdə qoyub getməyə qorxuruq. Çünki uşaqdır da qaçır, eləyir, yıxılır, bir də görür uşaq burada aşağıdadır. Buradan pilləkən nə gündədir? Biz qorxuruq ki, uşaqlarımız burdan uçurlar, hər momentdə uşaqlarımızın başına tökülər. Ondan qorxuruq. Paştalyon gəlir, qalxmır yuxarı. Məktub gətirir, qalxmır yuxarı. Deyir ki, qorxuram yuxarı qalxmağa. Skor gəlir, qalxa bilmir yuxarı. Tuta-tuta düşür ki, qalxır ki, qorxuruq deyir ki, yıxlarıq, eləyərik. O keçən səfə görür ki, yuxarıdan bir parça taxta gəldi, düşdü aşağı. O uşağın başına düşsəydi, valla heç kim cavab verəcəkdi, heç onu da özümüz bilmirik. Evdə binamızı remont edirsən, görsən ki, biri balkonda gəzəndə evdə remont elədiyin şikatur falan hamısı tökülür gedir. Evin üstündə bəlkə bir 50 qat tol var. Yəni bunlar hamısı çöküntüdür. Bunlar binamızda balaca sirkələnmə olsa bu binalar çöküləcək aşağı. Bu həyətin içində hər an təhlükə var. Biz özümüz qorxa-qorxa işə gedib gəlirik, ayarlandı, heç nə olmasın evdə. 170-dən çox yaşı olan bu bina keçən əsrin ortalarından etibarən qəzalı vəziyyətdədir. Belə təhlükəli binada yaşayanları isə bəlkə də dövrün qəhrəmanları adlandırmaq olar. Qəzalı, təhlükəli binada yaşayan sakinlər isə başına gələn başmaqçı olar deyimini əsas tutub yaşadıqlarını bizimlə bölüşdülər. Buradan elə keçəndə bura yağış yağmışdı, yanvar ayı idi. Yağış yağmışdı, elə düşürdüm ki, gedim, getdim buradan aşağı. O dəmir olmasaydı bəlkə harda olmuşdu hadisə. Bax buradan sürüşdüm, ayağımı qoydum, getdim. Bura yağış idi, buzlamışdı yer. Buradan elə getdim üzə aşağı. O gedən 40 gün gipsdə qaldı ayağım. Sonra əməliyyata getdim. Ürə sümüyüm bitişmirdi. Əməliyyatdan da sonra indi gezib düşüb çıxa bilmirəm.
Bunun ucbatından neçə idi? Mən 23 ildə burada gəlinəm. Hələ bu 23 ildə deyil, sökülecəyə sökülecəyə sökülmür camımız dincəlsin. Da çürüdük biz burada. Yoldaşım yıxıldı, ayağı qırıldı, bir il gipsdə qaldı ayağı, uşaqlar aşağı düşə bilmir. Hər gün bərbad vəziyyətdədir də. Bir külək oldu, ondan sonra uşaqlara nə rahat olduq, tək qoyub işə gedə bilmirik. Heç kim skoriya bir çağıranda gəlmirlər, bilirlər ki, uşaq bura bərbad vəziyyətdədir. Hər an təhlükə saçan binada yaşayan sakinlərin problemi bununla da bitmir. Ərazidə çəkiliş apardığımız zaman binadakı təhlükəli vəziyyətə görə qonşular arasında xoşa gəlməz mübahisə hallarının da şahidi olduq. Səhər-səhər mən işə gedəndə mənə deyir, bu nə problemdir, biz bu problem bərbad vəziyyətdədir, bir ona çıxış yolu tapın, düzəldmək də mümkündür. İyi qardaş, gəlir, söz söhbət yaranır. Mən hədə biz bura gedirik, prosto, yuxarıdan hamısı su axır. Yəni pis gündədir. Söz söhbət yaranır da, problem yaranır. Heç nədən səhər-səhər mən işə gedirəm, qanqaraçılıq gündə. Nə oldu? Biz ora gedə bilmirik, problem yaranır. Bu müəllim deyir. Dam örtüyü yararsız vəziyyətə düşən, rütubət qoxan qocaman bu binanı gələcəkdə nə kimi aqibət gözləyir? Elə bu sualın cavabını tapmaq üçün müraciət etdiyi Nəsimi rayon icra hakimiyyətinə. Nəsimi rayon mənzil kommunal təsərrüfatı birliyinin rəisi Nizami Mayılov binada olan hazırki vəziyyətə aydınlıq gətirdi. Bildirir ki, sözgədən bina qəzalı vəziyyətdə olması hesab edilən binalar siyahısına salınmışdır. Buna baxmayaraq binanın ümumi istifadə yerlərində, pilləkənlərində və digər konstruksiyalarda mütəmadi olaraq Mənzil Kommunal Təsərrüfat Birliyinin əməkdaşları tərəfindən cari təmir işləri aparılır. Lakin bina bir əsrdən çox istismar olunduğunu nəzər alaraq həmin binanın əsası təmir olunması məqsədə uyğun sayılmır. Buna görə də Nəsimi rayon Mənzil Kommunal Təsərrüfat Birliyi tərəfindən sözgədən bina tikinti şirkətlərinə, bizə müraciət edən tikinti şirkətlərinə təqdim olunur. Ümid edirəm yaxın vaxtlarda həmin bina yaşayan sakinlərin qarşılıqlı razılığı əsasında bina sökülərək yerində yeni yaşayış binasının tikilməsi təmin olunar. Belə olan halda bina sakinlərinə həmin o şad xəbəri işləyəcəkləri günü gözləmək qalır. Lənkəran şəhərinin sakinləri verilişimizə müraciət edərək ölkə əhəmiyyətli tarixi abidə hesab olunan və dövlət tərəfindən mühafizə edilən dairəvi zindan qalanın baxımsız həm də qəzalı vəziyyətdə olmasına şikayət edirlər. Tarixi dairəvi qala 18-ci əsrdə mühüm müdafiə məqsədi ilə tikilsə də, 100 ilə yaxın zindan kimi fəaliyyət göstərib. Hətta zamanında bu qalada adını tarixə yazan Sovet lideri Iosif Stalinlə yanaşı 3000-ə yaxın məhbus saxlanılıb. Bugün Lənkəran rəsm qalereyası kimi fəaliyyət göstərən qalanın əsaslı təmirə ehtiyacı var. İzlədiyiniz bu kadrlar Lənkəran şəhərinin mərkəzi küçələrinin birində yerləşən dairəvi zindan qalasında qeydə alınıb. Verilişimizə bu video əsasında müraciət edən Lənkəran sakini Mirsədi Miriyev və digər şəhər sakinləri tarixi abidə olan zindan qalasının baxımsız, qəzalı vəziyyətdə olmasından ciddi narahatdılar. Videodan da göründüyü kimi qalanın ətrafını baxımsızlıqdan kol-kos basıb və qalada olan üzlüyü kərpiclər aşınmaya məruz qalıb. Sakinlər deyir ki, qala 4 ilə yaxındır belə təhlükəli vəziyyətdədir. Bu isə hər an onun uçmaq təhlükəsini gündəmə gətirir. Qeyd edək ki, 18-ci əsrə aid olan zindan qalası Lənkəran şəhər icra hakimiyyətindən cəmi 150 metr məsafədə yerləşir. Məsələ ilə bağlı Mədəniyyət Nazirliyindən münasibət öyrənməyə çalışdıq. Nazirliyin mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin mətbuat katibi Fariz Hüseynli mövcud problemə aydınlıq gətirdi. Lənkəran rayonu ərazisində yerləşən dairəvi qala Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2 avqust 2001-ci il tarixli qərarı ilə dövlət tərəfindən mühafizə olunan daşınmaz tarix mədəniyyət abidələrinin siyahısına yerli əhəmiyyətli memarlıq abidəsi kimi daxil edilib. Tarixi abidə Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin nəzarətindədir. Abidə qəzalı vəziyyətdə olduğundan bərpaya ehtiyacı var. Qalanın bərpa edilməsi üçün dövlət xidməti tərəfindən layihə-smetə sənədləri hazırlanıb və növbəti illərin dövlət büdcəsindən dövlət əsaslı vəsait qoyuluşu hesabına tikintisi nəzərə tutulmuş layihələrin siyahısına daxil edilir. Ümid edək ki, deyildiyi kimi çox keçmədən qalada yenidən qurma işləri aparırlar və mərkəzdə yerləşən bu qalanın bərpadan sonra yeni görüntüsü şəhərə gələn yerli və xarici qonaqların gözünü oxşayar. Verilişimizə şikayət məktubu ilə müraciət edənlərin bir çoxu əlillik dərəcəsindən məhrum olunduğunu deyir. Elə Xırdalan şəhər sakini Elmira İskəndərova da belə şikayətçilərdən biridir.
1955-ci il təvəllüdlü Elmira İskəndərova artıq 5 ildir ki, insult xəstəsi kimi yataqdadır. O vaxtdan bəri Xırdalanda yerləşən evinin bir otağında beləcə uzanıqlı vəziyyətdə ömür sürür. Bu illər ərzində ona qulluğu isə oğlu Elnur İskəndərov edir. Elə verilişimizdə şikayətçi qismində müraciət edən də məhz odur. Anasına qulluq etdiyi üçün davamlı şəkildə heç bir yerdə işləyə bilməyən Elnur bəy maddi durumunun çətin olduğunu deyir. Çünki onlar indi yalnız Elmira xanımın yaşa görə aldığı təqaüdlə dolanırlar. Halbuki o 50-liyə görə də pensiya ala bilərdi. Bir dəfə getdi burada mərkəzi xəstəxanada o baş həkim var. O şeyə gəldi, sahə həkimiz adı baxdılar elədir. Gəldi ki, nəsə baxarıq, rəy verəcəyik. Sonra göndərdi ekspertizanın orada rəyi var. Orada imtina gəlib orada. İmtina gəldi ki, gedim deyir, orada təzələnə gedin, açın işin. Orada gedirəm, orada növbə olur. Növbə olduğuna görə də ki, bu vaxt da yoxdur, mən çıxınma necə. Yəni o 1 saat, 2 saat, ora 3 saat, 5 saat gərək dayanasın. Mən də tək adam orada dayanmaq, orada qızlaşır, sudurğası da tuturdu yəni. Ona görə yəni ona çıxa bilmirəm çox. Yəni birinci qrupu yəni vermirlər. 5 ildir də nə bir baxım pulu zat heç nə də almırıq. Elnur bəy deyir ki, anası bir neçə dəfə xəstəxana şəraitində olub, lakin onu xəstəxanadan geri evinə yola salıblar. Qızlaşıb Respublikanskaya gedib. Respublikanskadan da yatıb komadan da elə deyiblər ki, götür get o Mehbara xanım var orada. O da bir götürün aparın dedi evə dedi ki, evdə olmalıdır malicə. Yəni dərman yazmışam da, yəni 3 cür tabletka atır deyib su. Buna deyəndə malicə. Məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinə üst tutduq. Oradan bizə bildirdilər ki, İskəndərova Elmira Alış qızına məxsus Abşeron rayon mərkəzi xəstəxanası tərəfindən elektron sistemə daxil edilən forma 88-də 2016-cı ildə 7 gün, 2017-ci ildə 10 gün, 2019-cu ildə isə cəmi 5 gün stasionar müalicə aldığı göstərilib. Vətəndaşın diaqnoz və ağırlaşmasını təsdiq edən əsas diaqnostik müayinə EEG yoxdur. KT isə tamamilə səthi yazılıb. Qeyd olunan bu səbəblərə görə şəxsə 50 liyin qiymətləndirilməsi ilə bağlı imtina cavabı verilib. Çatışmazlıqlar aradan qaldırıldıqdan sonra Elmira İskəndərova əlilliyin qiymətləndirilməsi ilə bağlı yenidən müraciət edə bilər. Beləliklə, Elnur bəyə sadalanan çatışmazlıqların aradan qaldırılması üçün yenidən Elmira xanımın qeydiyyatda olduğu xəstəxanaya müraciət etməyini tövsiyə edirik. Olur ki, dəyərli vətəndaşlar, bilin ki, heç kəs hüququndan məhrum edilə bilməz. Yetər ki, düzgün qaydada və zamanında aidiyyəti qurumlara müraciət etmək lazımdır. Verilişimiz bugünlük işini yekunlaşdırır. Sizinlə sabahədək sağollaşırıq. Siz isə Real TV-ni izləməkdə davam edin.